Siz görüşmüşsünüz İran'la bağlı, telefonla danışmalar olmuştu. Evet. Mesela evinde yerdedir ve İran tarafının da açıklaması olmuştu ki, İran tarafı açıklama vermiş ki, Azerbaycan-İran münasibetlerinde yumuşalma ve müşahide olunmaqdadır. Sualınıza cevap olarak onu bildirmek isterdim ki, bilirsiniz ki, Azerbaycan harici siyasetinin uzun iller ərzində prioriteti ondan ibarətdir ki, bütün ölkələrdə xüsusi olaraq qonşu ölkələrlə yüksək səviyyəli əməkdaşlıq, dostluq münasibətlərinin qurulması və onun inkişaf etdirilməsi və bu illər ərzində də Azərbaycan-İran münasibətləri məhz bu istiqamətdə inkişaf etmişdir. Son illər ərzində bilirsiniz ki, iki ölkə arasında çoxsaylı birgə layihələr həyata keçirilmişdir. Şimal-Cənub dəhlizi, Araz çayı üzerinde böyük layihələr, birgə iqtisadi yatırımlar, yəni bu sahədə böyük işler ilerlemişti. Qeyd etdiyiniz kimi ve siz de bilirsiniz ki, bir neçə ay bundan öncə bir sıra məqamlar mövcud olmuşdular. Onlar əsasən Azərbaycanın Qarabağ bölgəsinə İrandan maşınların daxil olması ilə bağlıydı. Bununla bağlı olarak bizim narahatçılığımız İran tərəfinə çatdırılmışdır və bu istiqamətdə mesajlar çatdırılmışdır. Buna baxmayaraq belə bir hallar yer almışdı, almaqda davam etmişdir və daha sonra deməli Azərbaycan ərazisində yoxlama tədbirləri həyata keçirilən zaman bilirsiniz ki, İran şirkətlərinə məxsus iki avtonəqliyyat vasitəsi qanunsuz olaraq Azərbaycan ərazisində daxil olması faktları aşkar edilmişdir və həmin sürücülər saxlanılmış, maşınlar müsadə edilmişdir. Sonradan yəni müxtəlif istiqamətlər, o cümlədən diplomatik kanallar vasitəsilə danışıqlarımız davam etdirmişdir. Hesab edirəm ki, bu istiqamətdə bir normal nəticə əldə olunmuşdur. İran Respublikasının Şəhər Salma və Nəqliyyat Nazirliyi daxilində olan müvafiq qurum tərəfindən rəsmi açıqlama edilmişdir bu istiqamətlə bağlı. Azərbaycan ərazilərinə yalnız qanuni giriş-çıxış məntəqələri vasitəsilə maşınların giriş çıxışına icazə edilməsi, hər hansı bir qanuni yollarla olmadan hər hansı bir ticarət müqavilələrinin bağlanmaması və s. Yəni belə bir açıqlama edilmişdi. Eyni zamanda Azərbaycan tərəfi də bir humanist addım ataraq həmin iki sürücü və nəqliyyat vasitələri də İran tərəfinə həmin adamlar sərbəst buraxılmışdılar və onlar İran tərəfinə keçmişdilər. Hesab edirəm ki, iki ölkə arasında, istənilən ölkə arasında, hətta yaxın və qonşu ölkələr arasında da biz başa düşürük ki, hansı məsələlər ola bilər, hansı fikir ayrılıqları ola bilər. Azərbaycan hər zaman bütün məsələlərin diyaloq, qarşılıqlı münasibət, qarşılıqlı hörmət, bir-birlərinin işlərinə daxili qarışmamaq prinsipləri əsasında qurulmasının və onun həll edilməsinin tərəfdarıdır və düşünürəm ki, bu istiqamətlərdə işlər davam edəcək. Siz də qeyd etdiniz ki, İran tərəfindən də bu istiqamətdə bir neçə müsbət mesajlar son həftələr ərzində səsləndirilmişdir və biz həmin o mesajları da müsbət qarşılayırıq və bizim məqsədimiz də məsələ ondan ibarətdir ki, İran dövləti ilə də münasibətlərimiz keçmişdə olduğu kimi müsbət müstəvidə inkişaf etsin.